Şimali Koreya lideri Kim Çin İn Cənubi Koreya prezidenti Mun Çje-inə məktub göndərərək ondan üzr istəyib. Bu barədə RIA yazıb. Məlumata görə Kim Çin ilin sonuna qədər Seolu ziyarət edə bilmədiyi üçün üzrxahlıq edib. O, Cənubi Koreya lideri ilə bir sıra şəxsi görüşlə keçirmək hazır olduğunu və qarşıdakı il üçün planlaşdırılan sammitdən Koreya yarımadası üçün sülh və inkişaf gözlədiyini bildirib.